Akşamınız xeyir olsun, əziz və dəyərli dostlar. Mənim burada çəkiliş etməkdə məqsədim heç də gecə vaxtı Bərdənin parklarının vəziyyəti ilə bağlı deyil. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri cənab Sahil Babayev hal-hazırda işğaldan azad olunmuş rayonlarımızda xidmət edən əsgərimizin atasını parkda yatıstırır. İstəyirik, gəlin birinci özündən soçaq atanının. Ata hal-hazırda, bax gördüyünüz kimi parkdadır. Mənə deyəndə ki, belə bir şey var, inanmadım açığı. Və bugün özümə söz verdim ki, gedib çəkəcəyəm. Gəlin, birbaşa görün ki, Səlim Müslümovun yerinə təyin olunan cənab Sahil Babayev, axsaqqal adamı, xəstəni, beyninə qan sızmış, infarkt vurmuş bir xəstəni, xərçək xəstəsini, iki böyrəyin imtina edilmiş, yəni atqaz edilmiş və hal-hazırda donor axtarışında olan bir axsaqqalı Sahil Babayev məhz parkda yatıstırır. Siz dəhşətə gələcəksiniz. Axşam xeyr, dayı. Axşam xeyr. Niyə burada yatsan, dayı? Nədir səbəb? Səbəb oldu ki, işte. Səbəb oldu ki, qadınlar mənim pensiyamı kəsdi Sahil Babayev. Müraciət edəmişəm, mən hal-hazırda iki dəfə beynimə qan sızır, mənim sol tərəfim işləmir. Sol tərəfim işləmir. Beynimə iki dəfə qan sızır. Beyin infarkt olmuşam. Sonra... İki böyrəyin imtina eləyib. İki böyrəyin atqaz eləyib. Donor lazımdır. Hə, donor lazımdır. Böyrək köçürülməsi. Böyrək köçürülməsi. Özün də xərçəng xəstəliyinə əziyyət çəksiniz. Burnumdan da xərçəng xəstəliyi. Mən sizin pensiyanızı kəsib. Mən pensiyamı kəsib. Neçə vaxtdır burada yatırsın da? Haradasa bugünə 4 gün. 4 gündür parkda yatırsın. 4 gündür parkda. Niyə yatırsın şey parkda? Ona görə yatıram ki, qaz puludur, işıq puludur, kişi kimi söz vermişəm, verəyim. Özüm də 4000 manat kredi götürmüşəm, 140 manat kredi ödəyirəm. Niyə kredi götürmüşsünüz? Xəstəliyimə görə. Malicə elətdirmişəm. Malicə elətdirmişəm. İndi pulum qutarıb. Bir manatım da yoxdur. Deyəl, bax. Bax, dava, dərmanım. Evdən götürüb çıxmışam. Tək yaşırsınız da evdə? Evdə. Tərhasız. Bir oğlum var. Bir oğlum var. O da işğaldan azad olmuş rayonların birində. 44 gün döyüşdə olub. Hal-hazırda da döyüş yerində gənə... Xidmətlər. Xidmətlərdir. Yəni Bakıda zaten deyil, deyil, azad olunmuş torpaqlarda. Yox, azad olunmuş torpaqlardadır, orada xidmət edir. Sahil, bütün həkimlər də, bütün cəmaat da, yəni mənə deyir ki, sən pensiyanə heç kim kəsənməz. Bütün cəmaat bilir ki, mən sağ xəstəyəm, dokumentanılmaq xəstəyəm. Alırdınız indiyə qədər pensiya? Bəli, 5 il pensiya alırdım, yanvarın 21-də dayandı, bərpa üçün həkimlər yolladı. Həkimlər deyir ki, kəsiləyək. Dedi Sahil Babayevin, balası ölsün. Səni kimi, xəstəni ki, mən imtina gələndə 5-də mən bildim, zəng elədim, dedirə ki, imtinadır. Getdim həkimxanaya özüm. Bütün həkimlər deyir ki, Sahil Babayevin balası ölsün ki, səni kimi bir xəstənin pensiyasını gəsir. Halbuki, mənim oğlumda 44 gün döyüşdə olur. Və medal alır. Medal, yəni, valla onu... Veriblər, baxmışsın, görmüşsün. Ki, də fəxri fərman, də döyüşdüyünə görə. Özdə, nədir, çavuşdur, 30 yaşı var. Bir oğlundur, bir sənsən. Yoldaşın zəti yoxdur. Yox, yoldaşım yoxdur, tək yaşı. İş oğlunu da evləndirməm sən. Oğlumu da evləndirməm. Elə ikiniz bir otaqda qalırdı. İkimiz, hə, də indi mən təkəm də, o xidmətdədir. Hə, mən də tək yaşıram. Yəni, hörmətli prezidentimlə, Mehriban xanımla xaiş edirəm ki, mənim o Sahil Babayev bu Azərbaycan belə xəstələrim, xəstələrin düşmanıdır. Mən xaç deyirəm. Yəni, bütün məni kimi xəstələri deyir, 5 il bundan qabaq yatmamsan, 5 il. Ay, qardaş, köründə bizlik yoxdur, əməl törədirsən, bir kəmsi ayır, deyirəm ki, bu adam sağlamdır, kəs. Ki, yox o, kəmcə yox o. Bit mas yaradıb da özünə. Niyə yapalım? Mənim gözüm yox. Bəs, dayı, soyuqda axın bura, mən işləyirəm. Soyuqda axın, borcum var.
Bilet ödüyorum. Ay sağ kurban olur. İndi pulu alamışsın. Alabilmirim. Kes. Bir pensiyayla dolanırdın. Bir dedim ben kaltur eylemirim. Ben bir terem istemeyir. Hamı bilir bunu. Bütün saat bilir. Hekimler bilir. İcra hakimiyyətindən belə bilirlər. Sağ olsun. Fürsətdən istifadə edin. Ben bir dəfə də dayını çəkmişdim. Bərdər rayon icra hakimiyyətinin başçısı Vidadisi. Dayının telefon əlaqə saxladı. Yardım göndərdi. Doğrudan da çox sağ olsun. Mən Vidadisevin bəzən tənqid eləsəm də belə yaxşı şeylərini də deyim. Və söz vermişdi ki, sənin pensiyanda düzələcək. Vidadisev söz vermişdi. Vidadi müəllim Bərdər başçısı söz vermişdi. Söz vermişdi başçına ağarsın. Başçısı pensiyaya baxmır ağır. Başçı baxmır ağarsın. Həkimlərə tavşıdı ki, bu xəstədir. Nədir ki daha? Bax, 2019'da göstər. 2019'dan yəni reseplərdir. Bax, 2019'da. Bax, mənim dava dərmanı yığmışam. Özüm də təzikli adamam. 200-ə mən təzikim qaldım. Bax, varlı çəkdə. Bax, iğnəm, davam, dərman, bax, baxın. Bax. Yaxınlaşdır. Ben elim işləmir, mən bu elim işləmir. Bu elin işləmir. Bu elim, oğlum, qaçam işləmir, deyə mən. Paraliz vurur məni. Bəy, yaxşı, mən dəvə dərmanı götürüb evdən çıxmışam. Təzik dərmanıdır. Yəni, deyə bax, iğnədən biri, bax, iğnədən biri. Elə də öyle, hamı bilir. Bunu bütün mənim cəmatım, Bərdər onu bilir ki, mən iki dəvə beynimə qan sızıb, Xərçək xəstəsən, iki böyrəyin imtina edir. Böyrəyimə, mən gözəl mehriban xanıma, ona canım qurban. Telegrama vurmuşam ki, mənə böyrək. Köçür. Köçürmək də mehriban xanıma. Yəni, fevralın ikisində. Hə. Mən əsr yollamışam, faksdan, telegrama ilə ki. Mənə kömək edin, mən beynimi apres edin. Beynim iki dəfə qan sızıb. Gözüm görmür, mənim 20% gözüm görür, 20%. Gözüm də görmür. Aha. Heç ərəni çizə bilmirəm. Və bir tərəm işləmir. Bu pensiyanı kimə verməlidir? Və məni kimi xəstiyə və parkda yatmayım, nə qarım? Kredit, 140 mat kredit ödəyirəm. Yenə pensiyə edilə bitər. Nə qədər pensiya alırdı? 233 mat. 90 matdan dolanırdı. 90 matdan. Onda yox, borcun altındayım. Apteka borcun var, hamısını isyalar. Allaha and olsun. Bu yeri göğü yaradan haqqı nisiyallam, biraz verirəm, biraz qalır. Yəni, qirəz götdüm 4000 maat, onu da xaçlaya, burnumu xərçən yedi. Sardım, deyim, bax, yeri bilir, çəkdi göstər. Bunu hamı bilir. Xərçəkdir burnu. Burnum xərçən yedi, hə. Gəncədə şua verdilər, yəni... Qarşını aldı. Hə, da bu boyda idi, burnum. Yəni, adam şəkildən döyüldüm mən. İndi sual baba evdə, gör kimin pensiyasını gəlir? Azərbaycanın kürəyini yer, çayını yer, pulun yığır, varın devlətini yığır. Mənim kimi əskər atasın parkda yatırdır. Görün buna naz vermək olar. Hamı çəkilir. Biri çəkilikdən çəkilir, biri qonşudan ağır eləyir, biri məsələsi prezidentə görə deyir ki, belə qəhrəmanlıq eləyir prezident. Dən qoy, yaxşıdır. Bən olmaz, haqqadan alım, qurban olum. Bən mən nə qarım? Mən iki sütkada ağzıma çöyür. Burada deyib, burada pərdələrindən gətirər, verirər ki, altı qədər. Mən burada dəmir üstündəydim. Cəmat gətirir verdi. Cəmat gətirir verdi. Bunu cəmat gətirir verdi. Deməli, 44 gün oğlum döyüşür. Əskər atasıdır. Mənim oğlumun yanvar ayı. Yanvarın oğlunun az günüydü. Mən az günü keçmədim. Allah bütün şəhətlərə rəhmət eləsin. Qəni-qəni rəhmət eləsin. Mənim də oğlum şəhət ola bilərdi. Döyüşlü olub. Olmadı. Şəhət olmadı. Və belə... Amma yaralanmışdı, mən biləməm. Hə, bomba dəndə mələmiyyət düşüb. Yəni... Yaralanmışdı, cüzi yaralanmışdı. Hə, də yox, kəllə beyin travması almışdı. Bir də elə bir yerə düşəndə qaldırıb göyə. Qırçası altında qalıb, qırçası zədələnmişdi. Onunla belə o adamı, bütün komandirləri, Allah hamd olsun, deyirdi, get, qostalı, getmirdi. Məcburi yolladılar, bir 15 gün qaldı, ondan sonra gəl. Bəy, yaxşı, belə əskər atasın, ay sənəz, babayev. Valla, sağa mənim sözüm yoxdur, sən bilmirəm nəsən. Ay, nə qədər dilləməm olar. Prezidentimə qurban olub. Yəni, prezident bəlkə də bilmir. Nə bilir ki, bilindir. Prezident bir adamdır. Və
Ve Sual Baba bu hastaların düşmanı olur. Askerlerin, atanların düşmanı olur. Hay kardeş, böyle olan başkadır. Bu. Ve benim oğlum dövüşür. Ben körüm. Görmürüm. Mehriban hanımın Allah canı sağ eylesin. Böyle bir evladının canı sağ eylesin. Neslinin canı sağ eylesin. Telegram mı vurmuşam? Yakin ki müsbət cavab gelir. Neyle bağlı? Pensiyayla bağlı vurmuşsunuz? Yok yok yok. Pensiyayla ilk bir şey demişim. Pensiyayla yok. Böreğimle bağlı da? Böreğimle de böreğim yok. Değiştirilmesi için. Ay bak millet beni bağışlasın. Hamı kız bağışlayın beni. Mən derman kabul eləməyəm de. Mən kan gedirəm. Allah and olsun. Dermanla qalla. Bu da benim pensiyam kez. Gör yaraşar bu. Ne kadar susak. Ne kadar dillenmeyek. Ben ne ağırıq biz hara gidik. Hara köşe kaçağımın eline. Gənim çıxıb. Ve bir şey olur. Müraciət eləmişdim ben. Xəbərdarlıq eləmişdim. Dedim Sahil babayım. Mən xəstiyəm. Beynime iki dəfə qan sızır. Gözüm görmür. Beyinden infarkt vurur. Ay kardeş kemeni sağaltı. Ecep böyle verdi ama. Ben sen hasta. Ben sen bilmişsin ben hasta. Bütün Berda rayonun, bütün kendim, cemaati, hekimler, icra hakimiyeti. Sağ olsun icra hakimiyeti. Berda rayonun icra hakimiyeti sağ olsun. Yardım ben, yolladı öyle mi? Yardım yolladı. Ben eşli bir gibi yardım yolladı. Sağ olsun. Saldı siyasi sağ yardım ver. Yani o söhbeti o şeyden geçmiyor. Yani deyir dikkat elədi. Dikkat elədi. Yani deyir adımı amir. Qozlarınızla köyü çıxdın. Bəs siz imtina olunandan sonra, sizə imtina cavabı gələndən sonra siz partiyaya yatırsınız da? Bəli, imtina cavabı ayın 5-ində mən bildiyim. Fevralın 5-ində. 4 gündür ki buradasın. 4 gündür burada yaşıyorsun. Siz ne yiyirsiniz, ne içirsiniz? Yiyirsiniz. Bir de sudur, ne ya? İstekanımdır, derman atırım, hiç yok. Ne yiyeyim? Bir de oradan buradan o uşağı uşağı yazığı gelen bir koka verir. Ne yiyeyim? Sahibi, neyim var ki ne yiyeyim? Pensiya almıram, kredit ödüyürəm, ödəsin de Sahil babayım benim kreditim, qabağım bağlatsın. 140 manat kredit ödüyürəm. Gel yoxla, yalan danışıram. Ve onu da verdim hekimlere. Gənciyə, bərdi, deyip göstərdim. 2014, mən 5 ildir, 5 ildir evde. Allah and olsun, mənim bitirim 5 ildir açıqdım. Özü olsun yalan deyənim. Mənim bitirim üstüne çıxır yox. Açıqdım, mən xəstiyəm. Ama benim gibi hastanın bu pensiyası geldi. Ayıp olsun. Bütün hekimler, bütün sahabeler zamandı. Dedi onun parası olsun ki senin kimisinin pensiyası gelsin. Nömrem ne çaldı ayı? Nömrem ne çaldı? Nömrem. Yol 50. Aha. 646. Aha. 50-62. Familiyanız neyi zahmet olmuşsun? Məmmədov Ağahəsən Səfquloğlu. Məmmədov Ağahəsən Səfquloğlu. Evet. 050, 646, 50-62. Özünüzündən Nömrem. Evet, özümünden. Buradan Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayevə müraciət edirəm. Sərin Müslümovun bugün yaşadığı həyatdan dərs al. Ümumiyyətcə son günlər pensiyayla bağlı böyük bir problem yaranıb. Sahil Babayev Cənab Prezidentin gözünə xoş görsən məhdudərin o gündəki Malay APA'ya açıqlama verdi ki, nə qədər biz qarşısını almışıq 6000-ə yaxın adamın pensiyası, qanunsuz pensiya. Qanunsuz bura deyirsən? Qanunsuzdur o mən. Qanunsuz budur Himalay? Qanunsuz budur Cənab Sahil Babayev. Sənin oğlun haradadır Himalay? Sənin oğlun haradaydı Sahil Babayev? Adam buradadır. Sahil Babayev, sizin atanız gözəl insandır Rafiq müəllim. Məhz belələrini parklardan götürüb evlərdə aparıb yatızdırırdı. İsti evlərdə. Amma sən insanları isti evlərindən parklara gətirmirsən. İyibdir. Düzəlt bu əməyi, düzəlt bu əməlini. Siz beləsinin niyə pensiyasını kəssiniz? Niyə imtina cavab verirsiniz? Hazır tanım ol. Cənab Sahil Babayev, mən sizə müraciət edirəm. Tibbi Sosial Ekspedisiya Komissiyası rəhbəri, mərkəzin rəhbəri, mən sizə müraciət edirəm. Niyə kəsirsən bunun pensiyası? İki böyrək imtina edilmiş, donora bir dəqiqə möhtac olan bir adamın, xərçəng xəstəliyinə əziyyət çəkən bir adamın, necə deyərlər, başına iki dəfə qan sızmış bir adamın pensiyasını sən hansı haqla kəsirsən? İndi sabah durub Fazil Tanrıbov açıqlama verəcək. Həkimlərin günahıdır. Nədir günah həkimlərin? Həkimlər hamısı yığıb üst-üstə göndərirsə, həkim nə günahı var burada? Ne insanlar bu vəziyyətə salsa, ne insanlar, cəmaat 44 gün gedib savaşanda Sahil Babayevsə istibahalı o kirayə tutduğun o dəniz kənarı şüşəli oteldə qalırdın. Restoranda necə deyirlər o bahalı kirayə evdə qalırdın. Və siz yaşlı bunu niyə haqqını kəsirsən, niyə bunun haqqını yiyirsən?
Mən danışıram, mən çəkirəm. Bəzən özüm nasıl olmur. Mən necə sakit dura bilərəm bu adamın bu vəziyyətinə? Təbii ki mən sərt danışacağam. Sən tez gözləsən səhər günü açıqlama yarsan. Abi tərbiyəsim, nə mən tərbiyəsim mən deyiləm? Tərbiyəsiz baxsaqqalı bu durma salan sənin içilərindir. Mədəniyyətsiz sənin bu axsaqqalı bu vəziyyət. Neçə yaşında dayı? 60. 60 yaşlı kişi. Bax onun gözünün yaşına. Bax əskərin atasına axan gözünün yaşına baxın, vicdanınız olsun. Baxın. Bax bu durumda olan bir ataya belə hörmətsizlik eləyərlər. Bunun oğlu səninlə mənim ötəni gəlib savaşıb. Ay vicdansızlar. Mənə bəyəqləri biri zəng eləyib. Sən indi sabah onu çəkəcəm. Yataq xəstəsi də özüm görürəm. Anası ərsiz, heç bir övladının, bircə dənə övladı da yataq xəstəsi. Onun altını dəyişir. Pampersini dəyişir. Onun pensiyasını dayandırdırım. Abi vicdanınız olsun da. Abi insanlığınız olsun da. Siz prezidentin gözünə xoş gəlməkdən ötəri, hökumətin gözünə xoş gəlməkdən ötəri, özünüzü həbsdən, necə deyim, işdən çıxmaq qorxusundan, qorumaqdan ötəri, belələrini cətir paqladı yatıstırsınız. Bunların ahnaləsi ondan betər olacaq. O necə ki, cənab prezident deyirdi, Allahdan qorxun. Qorxun, ey Allahdan, Allahınız olsun, vicdanınız olsun. Abi, niyə yatmalıdır bu burada? Niyə bunun pensiyasını kəsir, hansı haqla kəsirsən? Nə sabah bəhanə çıxardasınız ki, həkimin səhvidir? Nə həkim, həkim axıb. İcra batsı tapşırıb, bir dəfə də çəkmişəm baxsaq qalır, onun da evində balaca bir daxması vardı, orada qalırdı. Onda da qazı işlətmirdi ki, borcum var qaza. Batsı tapşırdı, yardım verdi, sağ olsun vidadisiyyib. Həkimlərə tapşırdı, həkimlər gəldi, dedi lap gəlim evdən götürüm, elə oldu baxsaq qalır. Həkim də yazdı göndərdi, neyləsin həkim? Həkim də qarmadı, sahib o evi içiləndim, yaxasa tutmalıdır ki buna ver. Sonra deyəsək, ya həkim, sənin orada nə marağın vardı buna tələb edirdin? Ha, vicdanınız olsun, ha, bəsdir, ha. Niyə belə insanları incidirsiniz? Niyə belə insanları qarşı hörmətsiz deyilirsiniz? Niyə İlham Əliyevin, cənab prezidentin, ordunun, xalqın gördüyü o boyda 44 günlük qələbəni belə şeylərə görə yaddan çıxardırsınız? Ayıb otur sizə, Allahdan qorxun, vicdanınız olsun. Qurtarın bu çirkin əməllərinizi. Qurtarın bir anda, qurtarın. Mənim ehtiyacım, mən qiha, 4 yolda oluram. Durub gəlmişəm Bərdən parkına burada, suyuqdan üşüyürəm. Əğimdə əhqam belə yoxdur mənim. Niyə görməliyəm? Sənin səhvini mən niyə çəkməliyəm? Ayıb olsun sizə Salih babayı. Yığışdırın, bilirəm, bəlkə də o gündə Bərdədən bir ailə məhzən gelib ki, Salih babayı mənim qardaşımı tutdurur. Qardaşım, sənə nədir bu millətdə? Heyvan verirsən, qotur. Hamısı xəstə. Sosial yardım vermirsən cəmata. Pensiyanı dayandırırsan, nə istəyirsən? Nədir sənin bu xalqdan alacağın, denən bizə bilək də. Səhv demirəm ki, axsaqqal. Yox, yox, hamısı düzdür, yox. Səhv. Söz deyirəm, mən cənab prezidentə canım qurban. Mənim oğlum da prezidentin adını çəkiləndə, yəni xidmətdə edib, ürəklə döyüşür. Xidmət edib. Günü büyüncə xidmətdədir. Mehriban xanıma da canım qurban. Ona telegrama yollamışam. Faksını yollamışam ki, mənim böyrəyimdir. Beynimə, yəni apresiyyətdir, yeriyə bilmirəm. Gözüm görmür. Görmür gözüm. İki dəfə beynimə qansızım. Bir də mənim beynimlə infarkt vurub. Sol tərəfimdə paralizdir. İşləmir, bura işləmir. İşləmir. Ay, mənim pensiyamı kəsir. Öz hələ 3-ü yanvarda mən müraciət elədim. Salih babaya evə. Yəni ki, dedilər ki, kəsəcəklər. Dedi, hamını kəsirlər. Dedi, bütün həkimlər, bütün cəmaat deyir, onu balaca olsun. Sənin pensiyanı kəsir o. Hələ televizorda da çıxıb, yekəkə danışır ki, pensiyanı kəsib büdcəyə pul yığırıq. Ən mənim pulumu yığırsan büdcəyə. Verdə pul adamsan, bir 50-60 min mağpul yolladı, hə? Əməliyyat elətdirim özünü. Gedim əməliyyat elətdirim də. Yaxşı oğlansan, yaxşı kişidən pul yolladı mı? Yolla mən əməliyyata da. Özüm mən Türkiyədə, Amerikada gedib özüm əməliyyat elətdirəyim. Böyrəyimi dəyişdirəyim, beynimi düzəltdirəyim. Gözüm də görmür. Yolla da pul. 4000 manat kredit götürmüşəm, hər ay 140 manat pul verirəm. Ay, verdiyin 230 manat deyə 90 manat qalır. Dava dərmanı görmür. Mən qalmışam apteklərdə. Qaz yandıra bilmirəm. İşin yandıra bilmirəm. Qalıram soyuğun içində. Mənim evimi də çəkib bu. Evimi çəkib. Bilir ki, mənim yaşayışım nədir. Mən oğlumu evləndirə bilmirəm, 31 yaşını keçib. Pulum yoxdur. Dayıcan, mən düzdür, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmisi deyiləm ki, sizə deyəm, gedin,
evinizdə yatın, sabahsızın probleminiz həll olacaq. Mənim işim sadəcə olaraq çəkməkdir və biraz da sizə qoşulub tənqid etməkdir. Yox, siz burada... yatın, siz yatın. Yəqin ki, Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyi sabahları 5-6 dənə yalandan ilan qurbağa bir cümlə yazıb bəyanat verəcək. Hə, də, siz yatın, siz yatın. Və mən Azərbaycanın dəyərli oğullarından, bizim Sahil Baba evin birisində büdcəni qoyub altına kəsir, belələrinin haqqını yiyir. Mən Azərbaycanın dəyərli oğullarından, gözəl insanlarından, Mehriban xanımdan, cənab prezidentimizdən, Allah hər birinizi qorusun, Allah sizləri var eləsin, xahiş eləm, bu atıya sahib çıxarın, atıya dəstək olun. Ev istəmir, zaten var bir otaqlı, balaca bir daxması, təmirsiz bir daxması var. Ən azından iğnəsinə, dərmanına, müalicəsinə, necə deyim, pensiyasının həll olmasına köməkli edin. Və Taycan, siz yatın, mən gedirəm. Hə. Allah sizi, dən bizə dənə istədiyim odur ki, yox, bir dəqiqə, Allah... bir dəqiqə, onu bəli tut. Mən prezidentimdən Allah'ım da olsun. O müharibə gedəndə, bax, o bir Allah haqqı. Televizor öpürdüm. Prezidentin o hərəkətlərinə, elə bir mal ləzzət edirdi o. Yəni, o elə... Prezident yaxşı insandır, insan adamdır, Mehriban xanım da onu kimi. Qardaş, bu gəldi, bu, elə bil, xəstənin, vayəninin, qazinin, qənimidir bu adam. Qənimidir, qənimi. Ay, mənim oğlum 44 gün, o şaxta da su yox. Ay, Sahil Babayev, sən hangisi, haradaydın, uşağın haradadır? Niyə səni ki, gəlib döyüşmür? Aydınlı. Döyüşün də. Mən nəyə görə bu çox da ölməliyəm? Haqqımı tələb edirəm də, xəstəyəm, gəl sağalt, 60 min pulu yolla. Mənim bu işimi hörmətli prezident eləyəcəkdi, Mehriban xanım eləyəcəkdi. Onlar mənə yəyə duracaq, ona görə ki, mən onları çox istəyirəm, əsr insan adamdırlar. Vəzifədə söhbət etmir, ha, insandırlar. O, Heydər Əliyevin oğludur. Aydın. Mərd kişinin oğludur. Aydın. Mərd kişinin oğludur. Mən inanıram ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayev sabahları açıqlama verərək, aqsaqqala edilən yanlışlığa görə işçiləri adından üzrxahlıq edərək ailənin problemini həll eləyəcəkdir. Mən buna əminəm və güvənirəm. Mən inanıram bir daha Cənab Prezidentimizdən, xanım Mehriban Əliyevadan, Azərbaycanın dəyərli oğullarından atıya sahib çıxmalarını xahiş edirəm.